Salam əziz dostlar, hər biriniz salam deyirəm. YouTube kanalıma xoş gəldiniz. Mən Seva. Bugünkü videomda biz səbəbləri öyrənəcəyik. Yəni, bugünkü videoda biz öyrənəcəyik bir şeyi nə üçün eləmirik, səbəbi nədir? Və bunu görcə biz necə deyə bilərik ki, bunu etmirik bunun üçün. Bunu etmirik çünki bu belədir. Yəni, səbəbi nətər deyə bilərik və bizim bugünkü videomuzun adı Mizezebi. Yəni, səbəblər deməkdir. Görcə, mizezi səbəb deməkdir. Mizezebi səbəblər. Gəlin başlayıq. Öncə sual verəcəyik, sonra isə suala cavab və səbəbini açıqlayacaq. Məsələ, birinci sualımız Rad Omar Modihard. Rad Omar Modihard niyə gəlmirsiniz deməkdir. Rad Om niyə deməkdir görcə? Ar Modihard gəlmirsiniz cəmdədir. Rad Omar Modihard niyə gəlmirsiniz? Cəliyan Sudiyamindiya. Cavab veririk suala, deyirik ki, Cəliyan Sudiyamindiya. Bu deməkdir ki, hava çox pistir. Deməli, bizdən soruşan soruşdu, Rad Omar Modihard, niyə gəlmirsiniz? Biz cavab veririk, deyirik, Cəliyan Sudiyamindiya. Cəliyan çox deməkdir, Sudi pis, Amindiya hava. Yəni, Cəliyan Sudiyamindiya hava çox pistir deməkdir. Deməli, bizim səbəbimiz, gəlməməyimizin səbəbi havanın pis olmasıdır. İndi gəlin bunu bir cümlə şəklində deyək. Deyək ki, gəlmirik, çünki hava pistir. Gəlmirəm, çünki hava pistir. Armov divar, radqan aseti avdariya. Armov divar, gəlmirəm, radqan. Çünki aseti belə avdariya pis havadır deməkdir. Avdari pis hava deməkdir görcə. Avdari pis hava da cümlənin sonuna a şəkilisi gəlib avdariya, yəni pis havadır. Deməli gəlmirəm çünki belə pis havadır, yəni havanın pis olduğu üçün gəlmirəm deyirik. Armov divar radqan aseti avdariya. Armov divar radqan aseti avdariya. İkinci sualımıza keçək. Radom armodis. Radom armodis niyə gəlmir? O niyə gəlmir demək üçüncü şəxs soruşuruq. Rad Omar Modis niyə gəlmir? Buna cavab verək, deyək ki, is araristapat icebuli. Is araristapat icebuli, onu dəvət etməyiblər deməkdir. Is araristapat icebuli, onu dəvət etməyiblər. Deməli, bizdən soruşdu, Rad Omar Modis, o niyə gəlmir? Üçüncü şəxsi soruşdu, biz də deyirik, is araristapat icebuli, onu dəvət etməyiblər. Deməli, o niyə gəlmir? Dəvət edilmədiyi üçün gəlmir. İndi gəlin bunu belə deyək. Deyək ki, dəvət edilmədiyi üçün gəlmir. Is armodis radqan araristapat icebuli. Is armodis, o gəlmir radqan. Çünki araristapat icebuli dəvət etməyiblər. Deməli, dəvət edilmədiyi üçün gəlmir. Is armodis radqan araristapat icebuli. İndi səndən soruşur, bir şəxsə soruşur, deyir, Rad Omar Modihar, Rad Omar Modihar, sən niyə gəlmirsən deməkdir. Rad Omar Modihar, niyə gəlmirsən? Cavab verək, deyək, Dro Armaks. Dro Armaks vaxtım yoxdur deməkdir. Dro vaxt, Armaks yoxdur. Dro Armaks vaxtım yoxdur. Deməli, bizdən soruşdu, dedi, Rad Omar Modihar, niyə gəlmirsən? Biz dönüzünə cavab verdik, dedi ki, Dro Armaks, vaxtım yoxdur. İndi gəlin bu cümləni belə deyək, deyək, vaxtım olmadığı üçün gəlmirəm. Gəlmirəm, çünki vaxtım yoxdur. Armov divar, radqan Dro Armaks. Armov divar, gəlmirəm, radqan, çünki Dro Armaks, vaxtım yoxdur. Deməli, armov divar, radqan Dro Armaks, gəlmirəm, çünki vaxtım yoxdur. Armov divar, radqan Dro Armaks. Gəlmirəm, çünki vaxtım yoxdur. Radom arçebi. Radom arçebi niyə qalmırsan deməkdir. Çebi qalırsan, arçebi qalmırsan, radom niyə? Radom arçebi niyə qalmırsan deməkdir. Bizdən soruşur, deyir, radom arçebi niyə qalmırsan? Özünə cavab verir, deyək, başqa işim var. Gidev maksamuşao. Gidev maksamuşao, başqa işim var deməkdir. Deməli, radom arçebi niyə qalmırsan? Gidev maksamuşao, başqa işim var. Gidev maks samuşao, başqa işim var. Deməli, qalmıram, çünki başqa işim var. Bunu deyəcəyik, arçebi qalmıram, radqan gidev maks samuşao, çünki başqa işim var. Deməli, arçebi radqan gidev maks samuşao, bu qalmıram, çünki başqa işim var deməkdir. Sonraki sualımıza keçək. Radom Midihard. Radom Midihard niyə gedirsiniz deməkdir. Midihard gedirsiniz, Radom niyə? Radom Midihard niyə gedirsiniz? İndi buna cavab verək, deyək, yorğunam. Dağlili var, yorğunam deməkdir. Dağlili var, yorğunam. Deməli, bizdən soruşdu, Radom Midihard niyə gedirsiniz? Biz də cavab verdik, yorğunam dedik.
Dağlili var dedik. Dağlili var, yəni yorğunam. Deməli, yorğun olduğum üçün gedirəm. Bunu gürcə belə deyəcək. Mivdi var, gedirəm. Radqan dağlili var, çünki yorğunam. Gedirəm, çünki yorğunam, yəni yorğun olduğum üçün gedirəm. Mivdi var, radqan dağlili var. Yorğun olduğum üçün gedirəm. Gəlin bir daha təkrar edək. Deməli, ilk sualımız nə idi? Radom armodixart, niyə gəlmirsiniz? Radom armodixart, niyə gəlmirsiniz? Cavab veririk. Cəliyən cudiamindiya deyirik. Hava çox pistir. Cəliyən cudiamindiya. Hava çox pistir. İndi cümləni birləşdirək, deyək. Gəlmirəm, çünki hava çox pistir. Armov divar radqan aseti avdariya. Armov divar radqan aseti avdariya. Demək ki, gəlmirəm, çünki hava belə pistir. Armov divar radqan aseti avdariya. Gəlmirəm, çünki hava belə pistir. Radom armodis, ikinci sualımız. Radom armodis niyə gəlmir? Üçüncü şəxsi soruşuruq. Radom armodis niyə gəlmir? Cavab veririk, deyirik. İs araristaba dijebuli, onu dəvət etməyiblər. Radom armodis niyə gəlmir? İs araristaba dijebuli, onu dəvət etməyiblər. İndi gəlin bunu birləşdirək. Deyək, dəvət edilmədiyi üçün gəlmir. İs armodis radqan araristaba dijebuli. İs armodis, o gəlmir, radqan, çünki araristaba dijebuli dəvət edilməyib. Yəni, dəvət edilmədiyi üçün gəlmir. İs armodis radqan araristaba dijebuli. Üçüncü sualımız, Radom armodixar niyə gəlmirsən? Radom armodixar niyə gəlmirsən? Cavab veririk, Droarmaks, vaxtım yoxdur, deyirik. Droarmaks, vaxtım yoxdur. İndi gəlin bunu birləşdirək, deyək ki, gəlmirəm, çünki vaxtım yoxdur. Olacaq, Armov divar radqan Droarmaks. Armov divar, gəlmirəm radqan, çünki Droarmaks, vaxtım yoxdur. Deməli, Armov divar radqan Droarmaks, gəlmirəm, çünki vaxtım yoxdur, deməkdir. Sonraki sualımız, Radomar Çebi niyə qalmırsan? Radomar Çebi niyə qalmırsan? Cavab veririk, deyirik, gidev maqusam uşağı, yəni başqa işim var. Gidev maqusam uşağı, başqa işim var. İndi gəlin bunu birləşdirək, deyək ki, qalmıram, çünki başqa işim var. Arv Çebi radqan gidev maqusam uşağı. Arv Çebi qalmıram, radqan, çünki gidev maqusam uşağı, başqa işim var. Deməli, Arv Çebi radqan gidev maqusam uşağı, qalmıram, çünki başqa işim var. Sonraki sualımız və sonuncu sualımız Radom Midixart. Radom Midixart niyə gedirsiniz deməkdir. Radom Midixart niyə gedirsiniz? Cavab veririk. Dağlili var deyirik. Yəni yorğunam. Dağlili var. Yorğunam. İndi gəlin bunu birləşdirək. Deyək ki, yorğun olduğum üçün gedirəm. Mivdi var. Radqan dağlili var. Gedirəm çünki yorğunam. Yəni yorğun olduğum üçün gedirəm. Mivdi var. Radqan dağlili var. Yorğun olduğum üçün gedirəm. Bəli dostlar, bugünlük bu qədər. Bugün biz səbəbləri öyrəndik Gürcə. Bu videomuzun ikinci hissəsi də olacaqdır və ikinci hissəsində daha da yenə başqa suallar və başqa cavabları öyrənəcəyik səbəblərlə əlaqəli. Ümid edirəm ki, bugünkü video hər biriniz üçün faydalı olar. Hər birinizə uğurlar arzu edirəm. YouTube kanalıma abunə olmağı və videoları bəyənməyi unutmayın. Gələn videolarda görüşənə dək sağ olun, salamat qalın. Arqad!